şəxs kimi. Ne olur? Mən sənin üçün o bibimin oğlu deyiləm, gələ toyda cadı oynayaq. Mən sənin o əmin oğlu deyiləm, gələ içə, toyda başlaya ağzına gələni daşmağa. Mən xaloğluyam. Xaloğlu ana tərəfdən gəlir. Xaloğlu anadan gəlir. Ana da nədir? Ana müqəddəsdir. Mən öz kiçik poemamda bu yaxınlarda yazmışam ki, xaloğlu ana əvəzidir. Yani mamaya nasıl oldu, xaloğluya mama diyebilirsin. Mesela xaloğlu gelmeyip... Sen mama diyeyim ben sana. Dihane ki mamamız var değil mi bizim? Ve sen benim için bir dakika ana əvəzi sen xaloğlu. Gel öpürüm sen. Ha deyim bir de ben sana bir ana kimi deyirəm ki, bu restoranın menüsü bağlıdır. Burada gelip xərcə düşünürsə eləyincə, sen bak sonra bey burada. Gelin de gelecek. Oturak, ye, içe, ne o restoranda ne diyorsan orada da şey diyorsun. Burası onu, gel sen bu defa bizi bağışla. Ya sen yani özbe sıkıştırmırsan, yani toyda görmek istemiyorsan, istemiyorsan ben kaçaytada görsenim. Yaz ona. Kaçaytada görsenim. Yaz ona. Yazıram. Yaz. Hörmətli imdad. Yaz. Hürmetini çıkar da oradan. Hürmetini sil. Mənə hürmet qoysaydınız toya dəvətnaməni. Benim. Çıkar onu. Ya da imdat. Geç bir yere. Ver kardeş. İndi ben bir defemlik imdad yazsam elə bir köməyə çağırıram axı. Sana kimdir ki ana imdat elə. İmdat. Yaz imdat. İmdad.